Dünya Şəhərsalma Forumunun məzmunu da çox müxtəlifdir və bu forum çərçivəsində çoxsaylı məsələlər müzakirə olunur və bu məsələlərdən biri də miqrasiya və şəhərlər mövzusudur və bugün bu mövzuda bizim yüksək səviyyəli tədbirimiz keçirildi və bu əslində 2 həftə öncə BMT-nin baş qərargahında Nyu-York şəhərində keçirilmiş Beynəlxalq Miqrasiya İcmalı Forumu, bu da növbəti bir qlobal platformadır. Bu çərçivədə keçirilmiş tədbirin davamıdır və bildiyiniz kimi miqrasiya prosesləri dünya üzrə yüksək dinamika ilə artır. 2 həftə əvvəl sonuncu dünya miqrasiya hesabatı açıqlandı və bu hesabata əsasən dünyada beynəlxalq miqrantların sayı 304 milyondur və bu hesabat beynəlxalq miqrantları əhatə edir, yəni sərhədləri aşan halları və daxili miqrasiya rəqəmlərini götürsək, bu rəqəmdən 3 dəfə, bəzi hesablamalara görə 4 dəfə artıq sayı əhatə edir və dünya əhalisinin deməli 50%-dən artığının şəhərlərdə yaşamasını, eyni zamanda 2050-ci ilə qədər 70% əhalinin şəhərlərdə yaşamasını nəzərə alaraq, təbii ki, deməli, şəhərsalma və miqrasiya arasında əlaqə çox aktual bir məsələ olaraq deməli, ortaya çıxır və təbii ki, bu prosesdə insanların deməli, yeni şəhərlərə yerləşməsi, urbanizasiya prosesində onların dövlət xidmətlərinə, sosial xidmətlərə çıxışı, bu prosesdə inteqrasiya, bərabər imkanların təmin olunması, həssas vəziyyətdə olan şəxslərə yönəlik tədbirlər müzakirə tələb edir və bugünkü tədbirdə keçirilən müzakirələrdə də bir mənalı olaraq qeyd edildi ki, şəhərsalma siyasəti ilə miqrasiya siyasəti bir-birini tamamlamalıdır və məqsəd dayanıqlı, inklüziv, yönümlü deməli, şəhərlərin formalaşması və bu yönümdə miqrasiya siyasətinin verə biləcəyi töhfələrdən danışmaq olmuşdur.